Vaxtaşırı müxtəlif mövzular kinoda, ədəbiyyatda özünü göstərəndə mübahisə yaradır. Ən çox da bir tarixi şəxsiyyət haqqında nəsə çəkiləndə, nəsə yazılanda, ekranlaşdırılanda mübahisələr yaradır. Və yaxud da əksinə baş verir. Real şəxsin həyatı qalır bir qıraqda, amma kinoda bədii təxəyyülün nəticəsi bir gerçəklik kimi qəbul olunur. Əlbəttə, əgər bu əsər özü mükəmməl alınırsa. Azərbaycanda da biz neçə nümunə göstərə bilərik ki, həqiqətən də bu bir simvola çevrilibdir. Tutaq ki, bugün də hər kəs Babəkin bütöv əhvalatını elə o filmin üzərindən düşünür, yaxud da Nəsimi obrazı İsa Hüseynovun böyük ustalığı ilə yazdığı və əlbəttə ki, rejissor ustalığı ilə ekranlaşdırılan o film bütövlükdə Nəsiminin belə olduğunu, yaxud da bu cür hadisələrin baş verdiyini deyir. Amma halbuki ola bilər ki, tarixi həqiqət və həqiqətən də tarixi həqiqətdə bir qədər uyğunsuzluq var. Bütün bunlar kinonun müsbət, eyni zamanda ədəbiyyatın da müsbət tərəfləridir. Amma mənfi tərəfləri də olubdur. Tutaq ki, Səməd Vurğunun hələ vaxtında Vaqif dramında Qacar obrazına görə, bu məşhur bir söhbətdir, İsmail Şıxlının xatirələrində var ki, Mehdi Hüseyin ilə Səməd Vurğun arasında hətta böyük mübahisə olubdur bunun üzərindəki, sən Ağa Məhəmməd Şah Qacarı düzgün tarixi kontekstdə verməmisən. Əlbəttə, bütün bunlar yaradıcı təxəyyülün nəticəsi olduğu üçün bir qədər nəyisə anlamaq olar, dəyişiklikləri, çünki bu hələ Şekspir dövründən, bəlkə də ondan qabaq, biz indi ondan qabaq ki, vəziyyətləri bilmirik, antik ədəbiyyatın tarixi şəxslərini biz ancaq ədəbiyyata görə tanımışıq. Bir çox hökümdarların adı tarixdə məhz ədəbiyyatda keçdiyi üçün qalıb. Hətta bəlkə də Azərbaycanda, nəinki Azərbaycanda, dünyanın bir çox ölkəsində heç kim Şotlandiyanın milli azadlıq hərəkatı haqqında heç nə bilməzdi, əgər məşhur film olmasaydı. Əslində, reallıqda isə yenə təkrar edirəm, hadisələr tamam başqa cür olub. Əlbəttə, burada rejissor təxəyyülü var idi. Bütün bunlar var, hər zaman mübahisə predmetidir, yaradıcılıq da, sənət də mübahisəni sevir. Yaradıcılıq sənət onda inkişaf edir. Bir amma var. Bu ammanın içində nədir? Əgər bu sırf yaradıcılığa ünvanlanıbsa və həqiqətən böyük bir sənət əsəri yaranırsa və sırf yaradıcılıq baxımından olunursa, heç bir mübahisə ola bilməz. Yəni, ola bilər mübahisə, amma bu qədər narazılıq doğura bilməz. Məsələ gəlib ləyaqət məsələsinə çıxırsa, bilərəkdən alçaldılma məsələsinə çıxırsa, artıq insanlar bununla barışa bilmir. Və yenə belə bir hadisə baş verdi. Məhsəti filmi haqqında çox ciddi mübahisələr mübahisə deməzdim, bir mənalı şəkildə cəmiyyətdə rəy yarandı ki, Azərbaycan ədəbiyyatının bir qadın obrazı var və biz bu qadın obrazını həmişə şahmatı sevən, poeziyanı sevən bir obraz kimi yaratmışıq. Onun 900 ili ilə bağlı müxtəlif tədbirlər keçirildi. Yəni, bir simvollaşdırılmış bir qadın obrazıdır və kimsə onun yatağında axtarışlar eləməyə də heç ağılına gəlmirdi. Çünki yaradıcılığını axtarmaq, yaxud ümumiyyətlə bu şəxs haqqında mövcud olan mənbələri araşdırmaq əvəzinə yatağının hansısa bir şəkildə müasir bir interpretasiyada təqdim etməklə güya sənət axtarışı etmək, məncə bu bir qədər sənətdən də uzaq, məqsədli şəkildə olunmuş addımdır. Hərdən mən düşünürəm, biz harada səhv eləmişik və belə bir analogiya aparıram. Ermənistanda Anahidin kim olduğunu bütün erməni mənbələrinin özləri yazır. Amma ona məbədi də var və heç bir yerdə Anahidin əsl peşəsi, yəni köhnə peşənin ilahəsi olduğunu demirlər. Müsbət tərəflərini deyirlər. Və Anahiddən üzübəri Ermənistanda bütün mövcud qadın obrazları əgər varsa, sonuncu parlaq nümayəndəsi Qardaşyanı belə az qala el qızı kimi, milli qəhrəman kimi qarşılayırlar. Amma halbuki hansı peşənin sahibi olduğunu hər kəs bilir. Amma onun o tərəfi maraqlı deyil bunlara. Gürcülərdə də eyni qaydadadır. Və biz hələ heç bir yerdə, heç bir gürcü müəllifinin mən rast gəlməmişim, ola bilər indi qonaqlarımız rast gəlsin, Tamaranın sərgüzəştləri və yaxud da əhvalatlarını heç kim qələm almayıb və yaxud da heç onu qabartmayıb, amma Tamaranın böyük dövlət xadimi olduğunu vurğuluyurlar. Bəs nədir bizdə? Bu özümüzü tənqid yaxşı şeydir, burada təftiş gedir və bir qədər əxlaqi kontekstdə təftiş, müasir görünmək üçün, nələri etmək üçün. Əslində,
mən bu filmin müəyyən epizodlarına təəssüf ki, baxa bildim, bütöv tapa bilmədim. Amma yəni hər halda mənim peşəm olduğu üçün deyə bilərəm ki, 2-3 kadr yetərlidir ki, müəyyən bir iş haqqında rəy bildirəsən. Açığı deyim ki, çox aşağı səviyyədə həll olunmuş bir işdir və bu hansı məqsədlər üçün hesablanıb, bu da aydındır. Eyni ilə Əkrəm Əylisinin çayxana söhbətini kimin olan o daş yuxuların başqa formasıdır və yaxud da, nə bilim, İbrahim Beyovun oğlunun Qarabağın Ermənistanın tarixi torpağı ilə olması ilə bağlı başladığı filmin başqa formasıdır. Və bu maraqlı görünmək üçün, hətta bir siyasi xadimin oğlu da bir film eləyib erməni genosidini güya da belə baş vermiş hadisə kimi təqdim eləməklə maraqlı görünmək istəyir. Bu maraqlı görünmək mərəzi sənət naminə öz milli dəyərləri alçatmaq xəstəliyi nədir? İstəyirəm, makulatura deyib keçməyək. Əkrəmin yaratdığı makulaturada hələ bir kal armud kimi keçib bizim boğazımıza və vaxtı gəldi, gəlmədi, o qoca sərsəmin əsərini bizim başımıza qaxırlar. Və bu məsələdə biraz çox diqqətli olmaq lazımdır. Bizim o vaxtımız və yaxud da o dövrümüz deyil ki, nədərsə güzəşdə gedək. Kimsə, nə bilim, dünyanın harasındasa humanizm özünü göstərmək istəyirsə, başqa şeylər də göstərsin. Geçsin, nə bilim, Antarktidada heyvanları qorusun. Amma burada milli dəyərlərə və yaxud da bizim simvola çevrilmiş şəxsləri alçaltmasın. Yəni, bilirsiniz, bu artıq tendensiya alınalır və mən buradan çox ciddi şəkildə Sorosun, liberalların və yaxud da o liberal da, yəni yaxşı klassik anlamda liberaldan getmir söhbət. Bilirsiniz, liboş dediyimiz o ifadənin Azərbaycan versiyasından gedir. Onların mən əməlini görürəm və bu artıq mənəviyyata qəsd, mədəniyyətə qəsddir. Və o soyadı daşıyan adam, indi bilirsiniz, birazdan hər halda Nazirin qızıdır da. Bu Nazirin dövründə ki, biz deyirdik ki, kino məsələsində, mənəviyyat məsələsində, ədəbiyyat məsələsində bizim içimizə sarılmış bu düşmən adamlar hər şeyi məhv edirlər, onda bizə pis baxırdılar. Bax, faktlar indi çıxır üzə və bir-bir də çıxacaq, hələ çox şeylər çıxacaqdır. Mənəviyyatın degradasiyası üçün əllərindən gələni elədilər. Bu da bax, bir parlaq nümunə. Sadəcə olaraq bu çox qabarıqdır. Qabarıq olmayanları da elədilər. Və o əməllərin arxasında nələr durduğu hələ çox-çox zaman açılacaqdır. Misal üçün, Landau'nun çox məşhur, yəni arvadının çox məşhur bir kitabı var idi. Mənim ərim Dahid. Onun əsasında film ekranlaşdırıldı. Bu yaxınlarda, təxminən bir 10 il öncə. Bu kitabın əsasında. Amma bütün bunlarla bərabər onun həyat yoldaşı da, onun oğlu da bu kitabın hətta əsasında ekranlaşmış bu filmlə razılaşmadılar ki, Landau'nun şəxsi həyatı daha çox önə çıxıbdır. Amma bu başqa cür mümkün deyildi. Çünki elə o xatirələr ondan ibarət idi. Mənim ərim Dahid xatirələri ondan ibarət idi. Bu artıq bir müəyyən əlimizdə sənəd var. Amma siz dediyiniz o məqamlar, əgər o bayaqdan deyilir ki, yaradıcılıq təxəyyülüdür. Bəlkə elə o eşqi və s. heç bir məsəti yaşamayıb, o da bir təxəyyülün nümunəsidir. Biz onu niyə onun boynuna qoyuruq ki, sən eləyibsən bunu? Çünki dərhal Azərbaycanda bəlli bir transmilli kinoşünaslar heyəti var ki, kinoşünas da deyirlər, elə bilə də indi özlərini kinoşünas sayırlar. Mahiyyətcə transmilli olduqları kimi də onlar belə də yaradıcılıq azadlığını mütləq üst qata gətirirlər güya və bütün bunları məhdudiyyət kimi sayırlar və başlayıblar artıq şivənə. Onlar biraz öncə Əkrəmə görə də şivən qaldıranların başqa bir formasıdır. Amma mənə elə gəlir ki, bu ziyanlı trendin, tendensiyasının bir kökü var. Yəni, Əkrəmə onu yazdırtdıran da, onu populyarlaşdıran da, fikir verdiniz, Əkrəmin əsəri harada çap olundu birinci dəfə. Və yaxud da bu adam, bu birdən-biri ha vaxtdan rejissor oldu. Qarayevin qızın rejissor olduğunu heç kim bilmirdi, heç Qarayevin özü də bilmirdi. Nə oldu birdən-birə bu rejissorluq eşqinə düşdü, məhsədi, adını qoyaydı X xanım. Yəni, misal üçün də, əgər nəsə eləmək istəyirdisə, orta əsr sarayında bir xanım, bir şair, vacib deyil də obrazlaşdırsın. Bu məqsədli ideoloji müharibənin arxasında duranlar var. Biz hər şeyi öz adı ilə niyə çağırmırıq? Və niyə bugün onlara dəstək verən o şayka, ədəbiyyatda olan şayka, o kinoda olan şayka yenə yuxarı başladı. Yenə nəyisə həll edirlər, yenə talilər həll edirlər, yenə məsləhət verirlər. Bu xalqı qəhrəman yaratmaq lazımdır. Bu xalqın real qəhrəmanları var və vacibdir bunlar at üstündə olsun, baş kəssin, qılınc oynatsın. Bizim, yəni, mühacir dövrünün, Azərbaycan xalqının, dövlətinin
qurucular, Azərbaycan xalqının ən nurlu insanları mühacirət dövrünü ehtiva edən, əslində biraz da faciəvi mən onu əsər sayıram, çünki orada faciələrdir. Ezamiyyət. Əbədi Ezamiyyət filmi. Orada həm də məsləhətçisiz. Həm məsləhətçi, həm də baş rolun ifadəsi. Orada talihlər var. Hamısının üstündən keçmişik də bir filmdə hamısını vermək olmaz. O talihin hər biri böyük bir faciə və qəhrəmanlıq nümunəsidir eyni zamanda. Biz bugün ola bilər danışmırıq haqqında bəlli məsələlərə görə. Amma Düdənginskinin bir həyatı var ki, Fətəli Bəyli Düdənginski və bir faciəsi var. Yəni, ermənilər Nıjdəyə heykəl qoyur. Biz Düdənginski kiminsə xətrinə dəyər adını çəkməyək. Bu meyarla yanaşırıq. Bir daha təkrar edirəm, Anahidi özləri deyirlər kimdir, hansı peşənin əbədi ilahəsidir, abidəsi var, film çəkilir, təbliğ edirlər və onu erməni xalqının xilaskarı kimi qəbul elətdirirlər. Və yaxud da qardaşyanı Paşinyan necə qarşıladı? Böyle. Elə bil ki, o nə bilim, azadlıq quşudur, nə bilim, nəsə Kardeşlerin milli isteri var ona göre. Mesela Milli isteri var biz kardeşlerin. nə bilək məhsətini yoxdur Yok, milli bütün hissi. günü paylaşırdı. Ben bu xanla deməsilə müqayisə eləyəndə... Bu xanla müqayisə eləmiş qardaşlarına ola bilər. O Səlnamə kino studiyası ki, Azərbaycanın Çox böyük işlər görmüş. Çox böyük işlər görmüş. Səhv eləmirəmsə Xamis müəllim onu yaratmışdı. Hətta xronika olubdu. Xronika adı ilə idi. Parlamentdə ona büdcə ayrılmasını mən Xamis müəllimin çıxışı yadımdadır ki, bax bu günləri arxivləşdirmək lazımdır. Bəli. Bir də Yaddaş studiyası açılmışdı. Demək, 3 studiya var idi. Yaddaş, Rakurs və Səlnamə. Sonra Rakurs dayandı. Yaddaşla da elə Səlnaməyə talih eyni oldu. O kino studiya ki, o Səlnamə kino studiyası təkcə müstəqillik illərində, müstəqillərində. Xamis müəllimin çox yüzlərlə, Tofiq müəllimin də vaxtında, Böyüağa Məmmədovun da vaxtında, Nazim müəllimin də vaxtında yüzlərlə belə tarixi filmlər çəkilirdi. İndi bax, sizə sual verir. Son 5 ildir o Səlnamə kino studiyası yoxdur. Bəli. Tarixə qovuşubdur. Kim idi nazir onu ləğv edəndə? Valla keçid dövrünə düşdü. 23-cü ildir. 23-cü ildir. Amma onu deyə bilməm. 23-24-cü ildə dayandı o iş. Hər şey ona doğru gedirdi. Bax, gördünüz təxribatın kökü adı. O salnamənin yaratdığı salnamə Azərbaycan tarixi üçün əvəzsizdir. Onu bağladılar. Saxlasın fikrini özünə. O, bu dəqiqə subyektiv fikir məsələsi deyil. Bilirsiniz, elə şeylər var ki, orada güzəştə getmək olmaz. Bu mənim, bilirsiniz, hər şeyi öz adı ilə çağırmaq lazımdır. Siz salnaməni dediniz. Bax, gəlin müəyyənləşdirək, o salnaməni kim bağlatdırdı? Niyə bağlatdırdı və bu xəyanəti kim eləyib? Öz adı ilə çağıraq. Gəlin belə danışaq. Yox, bağlansın, problem deyil. Necə problemdir? Problemdir axı. Yox, o mənə demirəm. Bağlanıb, lap yaxşı. İndi onu bərpa eləyin. Söhbət bundan gedir. Bərpa eləyin onu. Burada nə var ki? İttifaqın katibisiz. Niyə bu təşəbbüsünü dəfələrlə demişik. Hacı bəy, mətbuat olaraq, siz, Elşad müəllim, siz Vüsal, üçünüz də Azərbaycanın ən tanınmış mətbuat orqanında təmsil edirsiniz. Sizi bax, bu doğrudan mı narahat eləmirmi ki, Salnamə kimin böyük tarixi ənənəsi olan Azərbaycan tarixinin sənədli xronika və eyni zamanda sənədli bədii ekranlaşdıran, xronikanı ekranlaşdıran, bu çox önəmli məsələdir. Bir studiya bağlandı və bugün də qıfıl ağzında qalıbdır. Niyə onu bərpa eləmirik? Mən tələb eləmişəm hətta bir yazılarımın birində. Düşünürəm ki, bununla bağlı bir kampaniya başlatmaq və onun açılmaqla ayrılmaq lazımdır. Başlayaq da, bax, Hacı bəy, niyə susubsuz? Təxminlə bağlanandan bir sonra, amma bir faydası olmadı axı. Üzr istəyirəm. 3 dənə mətbuat orqanı başlasın. Hacı bəy, niyə başlamışsınız? Nə vaxt? Nə vaxt deyirsiniz? Elə bax, bugün Tahir müəllimdə bütün o nüansları bilir. Bax, biz həmən Xamis müəllimin Milli Məclisdəki o çıxışı ki var idi 90-cı illərdə, il yadımda deyil, o çıxışının elə stat kimi götürüb bu kampaniya başlatmalıyıq. Çünki Azərbaycan televiziyasında da bir studiya var idi, Nazim müəllim rəhbərliyi edirdi. Telefilm Yaradıcılıq Birliyi. O da yoxdur. Yox ki, bir şeydir o da. Lider televiziyasında bir Azərbaycan redaksiyası var idi. ATV-də Vətən var idi, ARB-də Aram film var idi. Yoxdur. Hamısını dağıtmışıq ki, Məhsəti filmini çəkən Qarayevalar ortalığa çıxsın. Və onlara züy tutanlar ortalığa çıxsın. Bizim səhvimiz. Mən daha pis xəbər deyəcəm. Məncə bu böyük bir, bayaq bizim hörmətli Elşad müəllim dedi, böyük bir kampaniyanın başlanğıcıdır. Bir element. Qələbə ruhunu aşağılamaq üçün, Azərbaycan xalqının
yəni bir dəyərlərinin, mən bu dəyər sözün biz bəzən o qədər dəyərsiz adam istifadə edibdir ki, və bu dəyərsiz adamlar Mədəniyyət Nazirliyinin başında da oturublar, nə bilim ayrı masalarında da başında oturublar ki, bu dəyər sözünü ümumiyyətlə məhv ediblər. Amma həqiqətən də burada bir mühüm məqam var. Bu böyük bir kampaniyanın başlanğıcıdır və biz indi jurnalını görürük. Kino birazdan olacaqdır. Məlum olsa ki, hələ daş yuxular da çəkilir hardasa gizlicə və gizlicə də deyil. Kimlər də Azərbaycandan orada iştirak edir. Onda aləm qarışacaq bir-birinə. Həm də kino təbliğat vasitəsidir və kinonun özünü də təbliğ eləmək məsələsi var. Açığı deyək ki, bax bu verilişlərdən sonra, bu kampaniyadan sonra bu filmə bənzər karikatura, karikatura da bir ciddi janrdır. Cəmaət ona görə mükafat falan alır. Bunu mən nə bilim nə deyim, kəllə suyu. Bu kəllə suyuna qarşı çox ciddi maraq yaranacaqdır və elə biləcəklər ki, bu sənət əsəri idi, sadəcə olaraq bunun qədrini bilən olmadı. Amma ciddi sənət əsərləri və yaxud da əhəmiyyətli məsələləri biz işıqlandırmırıq mətbuat olaraq. Hacı bəy, burada bizim də günahımız var. İndi burada mən deyəcəm Elşad bəyin də günahı var, Elşad bəy deyəcəm mən yazmışım, həqiqətən yazıbdır. Bu illər ərzində, son bir 25 il ərzində Elşad bəyin bu məsələlərə, tək bu məsələdən getmir, ümumiyyətlə Azərbaycan mədəniyyəti, mənəviyyatı məsələlərinə toxunduğu məsələlər var. Elə bax, bugünün özündə mən səhər-səhər Musavatın köşə yazarlarına baxdım. 3-4-ü bu mövzu ilə bağlı çox tutarlı yazılar yazmışdı. Mən buradan təşəkkür edirəm onlara. Həqiqətən onların o vətəndaşlıq mövqeyi bir də ifadə olundu. Amma Vüsal, siz də, mən də, elə Hacı bəy də bu məsələlərdə bir qədər güzəştə getməməli və ən azından birinci məsələni həll eləməliyik. Bu Salnamə studiyası, Yaddaş studiyası, hətta mən düşünürəm ki, bugün animasiya filmimiz ki, Azan film var idi vaxtilə, onu belə süni intellektin vasitəsindən bərpa edib. Çünki cizgi filmləri ilə Azərbaycan tarixinin təbliği o qədər əhəmiyyətli. Sosial mediada siz görürsünüz Şah İsmaillə bağlı nələr baş verir, Uzun Həsənlə bağlı nə baş verir, Babəklə bağlı nə baş verir. İzləyirsiniz? Bəli. Süni intellekt vasitəsilə. Sizcə bu təsadüfdür? Onların hardan idarə olunduğunu müəyyən eləmək belə çətindir. Mən bəzən götürüb baxmışam o videoda. Biz əvəzinə nə qoyuruq? Bax, bizim hörmətli Tahir Əliyevin dediyi odur ki, mədəniyyət immuniteti deyilən bir anlayış var. Əvəzinə güclü bir şey qoyarsansa, sabah kimsə desə ki, Nəsimi quldur olub, heç kim inanmayacaq. Çünki böyük bir film var, hamımız da ona inanmışıq. Və yaxud da filmdən sonra həmən senari əsasında İsa Hüseynovun yazdığı Məhşər romanı var. Təxminən bir həftə öncə Milli Məclisin deputatı Hikmət müəllim Babaoğlu buradaydı. Və o çox ciddi məsələlərə toxundu Azərbaycan tarixi ilə bağlı. Siz də buradaydınız. Və Azərbaycanda Tarix İnstitutunun vaxtı ilə buraxdığı səhvlər, Azərbaycanda Nəsimi ilə bağlı buraxılan, bilərəkdən buraxılan səhvlər və bunların hansı ideoloji xəttə qulluq etdiyi bəlli oldu. Gəlin öz adı ilə çağıraq da. Niyə çağıraq? İndi kimdən qorxuruq? Yaxşı, deyirik ki, biz 5-ci kolon, nə bilim, kimlərin səlib, bunlar vaxtı ilə var idilər da, vəzifədə idilər və hər şeyi həll edirlər. İndi niyə bir şey eləmir? İndi niyə bunlar cücərir çıxır? Axı, hələ də onların cücərtiləri var və elə belə deyil. Bu mədəniyyət siyasətində bir doğrudan da, bu söhbət mədəniyyət siyasətindən gedir. Mənim Qarayeva öz pulunu nə film çəkib maraqlı deyil. Biz əvəzində mədəniyyət siyasəti olaraq nə qoymuşuq ortalığa, o maraqlıdır. Biz deyirik Qarayeva belə eləyibdir, amma Vaqif müəllimin bir filmi var. Vüsal müəllim baxıb, Tahir müəllim indi baxıb, aydındır, mən də baxmışam. Məsələn, mən Vüsal müəllimlə razı deyiləm. Mən düşünürəm ki, ümumiyyətlə erməni xalqına, ermənilərə ciddi yanaşmaq onlara ən böyük xoşbəxtlikdir. Ən gözəl ironiya ilə yanaşmaqla onları məhv eləmək olar. Çünki doğrudan da başdan ayağı karikaturadır xalq olaraq. Qəhrəmanı da karikaturadır, lideri də karikaturadır və Vaqif Mustafayev məhz bu karikaturanı tapıbdır. Eyni zamanda Tahir müəllimin dediyi məsələ var, müharibəyə nifrət. Yəni, axı, hər halda yaradıcı adamdır. Yəni, Emil Kusturicanın, biz yadımızdadır da, Underground. Yəni, müharibəyə bunun qədər nifrət edən ikinci bir film yoxdur da, açıq deyək də. Yəni, bu Emil Kusturicanın mən nə şəxsiyyəti ilə işim yoxdur, nə onun siyasi mövqeyindən və s. Amma hər halda bir yaradıcı adamdır və müharibəyə nifrət eləməlidir. Biz nə gözləyirdik? Bizim hazırda deməli olduğumuz o deyildi də. Bizim hazırda verməli olduğumuz deməli olduğumuz başqa kim çəkə bilərdi, çəkmədi. Burada bir məkir var, burada sənət yoxdur, burada yaradıcılıq yoxdur, burada yaradıcılıq axtarışları yoxdur, burada heç bir yaradıcılığın heç bir elementi yoxdur. Elə gördüklərimiz əsasında da bu qənaətə gəlmək olur. Məqsədli və planlı şəkildə sarsıtmaqdır, sarsıdıcı fəaliyyətdir.
Məncə hər şeyi öz adı ilə çağırmağın vaxtıdır. Biz çağırmadıqca öz adı ilə, onlar başqa-başqa adlarla çağırılıb, çağırılmamış qonaq kimi yuxarı başa keçirlər. Bax, yuxarı başa keçib bizim başımıza bax, bu cür oyun açanlardan hər zaman qorunmaq lazımdır. Ona görə biraz ayaq olaq.